Mingəçevirdən olan Uşu sandaçılar paytaxt Bakıda uğurlu nəticə ilə qayıdıblar. Bu komandanın baş məşqçisini isə qarşıda çətin sınav gözləyir. Mingəçevirdən olan Uşu sandaçılar ötən ay paytaxt Bakıda təşkil olunan Respublika çempionatında iştirak ediblər. Birinciliyə 15 idmançı ilə qatılan Nur şəhərinin təmsilçilərindən 13-ü mükafatçılar sırasında yer alıb. Onlardan 6-sı birinci, 4-ü ikinci, 3-ü üçüncü yerə layiq görülüb. Komanda hesabında Mingəçevir idmançıları ikinci yeri tutublar. Həm çalışıram uşaqların məşq prosesi yaxşı olsun, həm özümün biraz hava şəraitisi olduğuna görə biraz çətindir, amma buna baxmayaraq biz də məşqlərimizi davam edirik. İnşallah həm uşaqlar üçün, həm özüm üçün yaxşı olar. İnşallah çalışırıq. Qeyd edək ki, komandanın baş məşqçisi Sadiq Hacıyev avqust ayında Almaniyanın paytaxtı Berlin şəhərində təşkil olunacaq Kombat Ligasına qatılacaq. İlk dəfə bu yarışda qüvvəsini sınayacaq idmançı bir döyüş keçirəcək. Həmin döyüşü uğurla başa vuracağı təqdirdə Sadiq Hacıyev Kombat Ligasının kəmərinə sahib çıxacaq. Elnar İbrahimova, Bəhruz Musayev, Vüqar Hacıyev, Mingəçevir.